Bəyannamə dəyişdirilməsə Ermənistanı müharibə gözləyir. Azərbaycan tələb edir, Paşinyan yerinə yetirir. Bu güzəşlərin sonu necə olacaq bilmirəm. Global Infoaz xəbər verir ki, bunu erməni deputat Artur Xaçatryan deyib. Deputat Ermənistan hakimiyyətini marionet adlandırıb. Bakı Seyravanın heç bir təklifini ciddiyə almır. 1990-cı illərdə Ermənistanın əsası qoyuldu. Müəyyənləşdirilən ilkin prinsiplər müharibəyə səbəb olmadı. İndi isə Nikol Paşinyan gəldi və müharibənin baş verməsinə zəmin yaratdı. Müstəqillik bəyannaməsi dəyişdirilməsə Ermənistanı müharibə gözləyir, o bildirib. Qəzza və Ukraynanı qana boyayan qüvvə Ermənistana sızır. Plan belədir. NATO baş katibinin Cənubi Qafqaz və Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi Xavier Kolomina bildirib ki, Alyans Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşdırılmasını dəstəkləyir. NATO nümayəndəsi bunu da vurğulayıb ki, danışıqların iki tərəfli formatda ABŞ və Avropa İttifaqı platformalarında davam etdirilməsinin tərəfdarıdır. Mövzu ilə bağlı Global İnfaza danışan politolog Ramiya Məmmədova deyib ki, son dövrlərdə ABŞ və Avropanın Cənubi Qafqaza, o cümlədən Azərbaycana marağı getdikcə artır. Rusiyanı regiondan tamamilə uzaqlaşdırmaq, sərhədlər, təbii sərvətlər, kommunikasiyalar və s. qərbin maraqlarını artıran səbəblərdir. ABŞ hegemonluğunu göstərmək üçün hər tərəfə əl uzatmağa başlayıb. Rusiya, Ukrayna, Həmas-İsrail münaqişələri və digərləri buna misaldır. Bu vəziyyət isə müsbət heç nə vəd etmir. Beləliklə, lokal münaqişələr geniş miqyaslı müharibələrə çevrilir. Politoloqun sözlərinə görə, Azərbaycan və Ermənistan arasında münaqişə olub. Bu halda ABŞ yaxud da digər qüvvələrin İrəvanı boş xülyalara cəlb etməsi gülünçdür. Qarabağ məsələsində bu günə qədər heç nə edə bilməyən NATO, Vaşinqton müharibə bitdikdən sonra həvəsləniblər. Həmin güclər tərəfindən verilən vədlər, atılan addımlar səmimi qəbul edilməməlidir. Ararat Respublikasına bu qədər ərazi verilib. Tarixi sənədlər masada. Bu gün sülh sazişinin imzalanmasında başlıca əngəl Ermənistandır. Ümumiyyətlə, Ermənistanın konstitusiyasında dövlət müstəqilliyi haqqında Azərbaycana qarşı ərazi iddiaları öz əksini tapıb. Hətta Ermənistan 1989-cu il 1 dekabr tarixində Ali Sovetdə qəbul olunan Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi haqqında qərarını da ləğv etməyib. Bunu Telegraf.com-a Milli Məclisin deputatı Amiyanın müxbir üzvü Professor Musa Qasımlı deyib. O qeyd edib ki, bütün bunlar sülhü gətirən yolda başlıca əngəllərdir. Ermənistan başnazirinin söylədiklərinin heç bir əsası yoxdur. 1991-ci il 18 oktyabrda dövlət müstəqilliyinin bərpası haqqında Konstitusiya aktında yazılıb ki, Azərbaycan Respublikası Azərbaycan Xalq Cumhuriyyətinin varisidir. Burada fövqəladə bir şey yoxdur. Millət vəkili bildirib ki, Azərbaycan Respublikası qurularkən özünün dəyərləri olaraq və bütün digər məsələlər baxımından Xalq Cumhuriyyətinin varisi olaraq özünü elan edib. Erməni tərəfinin narahatlığı ondan ibarətdir ki, əgər Azərbaycan Respublikası özünü Azərbaycan Xalq Cumhuriyyətinin varisi elan edirsə, bu o deməkdir ki, həmin illərdə Azərbaycanın təqribən 114 min kvadrat kilometr ərazisi var idi. Bu ərazinin təxminən 97 min kvadrat kilometrə qədəri mübahisəsiz idi. Musa Qasımlı vurğulayıb ki, Ermənistanın narahatlığı məhz bununla bağlıdır. Ermənistan rəhbərliyi tarixi sənədləri yaxşı oxumalıdır, çünki həmin sənədlərdə hər şey yazılıb. Biz demirik ki, onlar Azərbaycana aid sənədləri oxusun. Götürüb öz sənədlərini oxusunlar. Orada aşkar yazılıb ki, Ermənistanın Ararat Respublikasının ərazisi təxminən 9 min kvadrat kilometrə qədər olub. Artıq iyul ayının ortalarında 12 min kvadrat kilometrə gəlib çatıb. Bugün Ermənistan ərazisi təxminən 28 min kvadrat kilometrdən bir az çoxdur. Onlar özlərinə sual verməlidirlər ki, bu qədər ərazi haradan əmələ gəldi, torpaq doğub törəmədi ki. Tarixi ədalətdən danışaraq bütün qonşularımıza qarşı ərazi diyası irəli sürməyimiz nə dərəcədə məntiqlidir? Global Infoaz xəbər verir ki, bunu Ermənistan Parlamentinin Mülki Müqavilə Fraksiyasının deputatı Vaqın Aleksanyan deyib. Deputat bildirib ki, 3 milyonluq Ermənistanın bu kimi addımları doğru deyil. Müstəqillik bəyannaməsi və Ermənistanın konstitusiyasının dəyişdirilməsi məsələsində ilk növbədə özümüzlə müzakirə aparmalı, vəziyyəti dərk etməliyik. Bir anlıq özümüzə kənardan baxaq. Azərbaycan, İran, Türkiyə, Gürcüstanla qonşuluq münasibətlərimizi indiki kimi davam etdirməyimiz nə dərəcədə xeyrimizədir?
gələcək nəsillər Qarabağı geri qaytarmaq arzusu ilə böyütməməliyik. Tutaq ki, bu baş verdi. Sonra nə olacaq? Azərbaycan güclənəcək və beynəlxalq mexanizmə uyğun öz ərazilərini yenidən geri alacaq. Nəzər almaq lazımdır ki, dünyanın heç bir ölkəsi Qarabağı Ermənistanın tərkib hissəsi kimi tanımayıb. Rusiyalı deputatdan Paşinyanın bəyanatına reaksiya alçaqlıqdır. Ermənistanın baş naziri Paşinyan ölkəsinin Rusiya ilə müdafiə sahəsində əməkdaşlığı ilə bağlı alçaq bəyanatla çıxış edib. Yeni Sabahas reportu istinadən xəbər verir ki, Newsru-ya açıqlamasında Rusiya Federasiyası Dövlət Dumasının deputatı Viktor Sobolev deyib. Deputat Ermənistanda Rusiya silahlı qüvvələrinin hərbi bazasının olduğunu xatırladıb. O, bununla Paşinyanın Moskvanın artıq İrəvanın müdafiə və hərbi texniki sahədə əsas tərəfdaşı ola bilməyəcəyi barədə sözlərinə münasibət bildirib. Mən bu bəyanatdan şoka düşdüm, çünki Ermənistanda Rusiyanın hərbi bazaları, aviasiya bazası, bütöv bir diviziyası var və o belə bir bəyanat verir. Görünür, tamamilə ABŞ-ın təsir altına düşüb. Amerikada Mərkəzi Asiya istiqamətində uzaq şərqdə, şimal-qərbdə anti-Rusiya fəaliyyətlərini gücləndirir. Bu, gözlənilən idi, lakin Paşinyan tərəfindən səsləndirilən bəyanat alçaqlıqdır, Sabolev söyləyib. Xatırladaq ki, daha əvvəl Ermənistan İctimai Radiosuna müsahibəsində Paşinyan obyektiv və subyektiv səbəblərə görə Rusiyanın artıq Ermənistanı müdafiə və hərbi texnik sahədə əsas tərəfdaşı ola bilməyəcəyini deyib. O qeyd edib ki, əvvəllər sadalanan sahələrdə əlaqələrin 95-97% Rusiya ilə olub. Qərbdən sülh sazişinin imzalanacağı vaxtla bağlı mesaj. Sənəddə Zəngəzur maddəsi də olacaq. Dəhlizə Bakı nəzarət edəcək. Paşinyan hakimiyyəti ən qısa zamanda yekun sülh sazişinə əngəl törətməyə çalışan radikal revanşist erməni siyasi idarələrinin müqavimətini qırmaq barədə düşünməli olacaq. Əks halda Qərb analitik təhlil mərkəzlərinin ehtimallarına görə Ermənistan öz mövcudluğunu qorumaq üçün ehtiyac duyduğu yekun sülh sazişi əvəzinə onun suverenliyini riskə atacaq yeni savaş təhlükəsi ilə qarşılaşa bilər. Ermənistan cəmiyyətində yeni savaşın xofu yaşanmaqdadır. Erməni toplumu xəyallardan ibarət olan mifik keçmiş ilə mövcud reallıqlar arasında çabalayır. Çünki mifik keçmiş erməni toplumuna heç vaxt reallaşmayacaq. Xəyali ideyalardan başqa heç nə buraxmayıb. Üstəlik, həmin xəyali ideyalar erməni toplumunu müasir reallıqlardan uzaqlaşdırır və yeni fəlakətlərə sürükləyir. Mövcud reallıqlar isə erməni toplumunun gələcək taleyini müəyyən edə biləcək əsas faktordur. Əgər bu faktora əhəmiyyət verilməzsə, erməni toplumu elə mifik keçmişdə ilişib qala bilər və real gələcəkdən uzaq düşər. Paşinyan hakimiyyəti Ermənistanı mifik keçmişdən müasir reallıqlara daşımağın yolunu artıq tapmış kimi görünür. Hər halda rəsmi İrəvan Ermənistan konstitusiyasını, gerbini və himnini dəyişməyin vacibliyi qənaətinə gəlib. Başnazir Nikol Paşinyan və yaxın ətrafı erməni toplumuna bu dəyişikliyin Azərbaycanla sülh sazişinin imzalanması qarşısında əsas əngəllərdən biri olduğunu izah etməyə başlayıb və bu dəyişikliklər baş verməyəcəyi, sülh sazişi imzalanmayacağı təqdirdə Ermənistanın mütləq yeni müharibənin gözlədiyini vurğulayır. Məsələ ondadır ki, Paşinyan hakimiyyəti Azərbaycanın ərazi bütövlüyünü tanıdığını rəsmən bəyan edib. İndi bunu yekun sülh sazişinin imzalanması ilə hüquqi sənədlə təsdiqləmək məcburiyyətindədir. Ermənistan konstitusiyasında yer alan Azərbaycan və Türkiyəyə qarşı ərazi iddiaları isə buna əngəl törədir. Hər halda rəsmi İrəvanı sülh sazişi imzalayaraq Azərbaycanın ərazi bütövlüyünü tanımasına paralel olaraq Ermənistan konstitusiyasında və digər dövlət simvollarında qonşu ölkələrə qarşı ərazi iddialarının mövcudluğu kəskin hüquqi ziddiyyətlər yarada bilər. Və bu problem aradan qaldırılmadan yekun sülh sazişinin imzalanması elə bir ciddi önəm daşıya bilməz. Maraqlıdır ki, Azərbaycanda Ermənistandan məhz bunu tələb edir. Rəsmi Bakı Azərbaycana Ermənistan konstitusiyasındakı ərazi iddiaları ləğv edilmədən yekun sülh sazişinin imzalanmasını mümkün hesab etmir. Azərbaycan Prezidenti İlham Əliyev də artıq bu barədə Paşinyan hakimiyyətinə açıq xəbərdarlıq mesajları ünvanlayıb və indi rəsmi İrəvan Azərbaycan ilə münasibətləri normallaşdırıb, blokadadan çıxmaq istəyirsə, Azərbaycanın həmin tələblərini yerinə yetirmək üçün mütləq tələsməlidir. Onu da qeyd etmək lazımdır ki, bu mövzu Ermənistan cəmiyyətində kəskin siyasi istimai qarşıdurma yaradıb.
Belə ki, radikal revanşi siyasi dairələr, eləcə də dini çevrələr Paşinyan hakimiyyətini erməni xalqının keçmişini məhv etməkdə Ermənistanın maraqlarına xəyanətdə sulayır. Qarabağ klanının liderlərindən olan keçmiş prezident və hərbi cinayətkar Kaçaryanın oğlu Kevin Köçaryan isə Paşinyan hakimiyyətini ümumiyyətlə rəsmi Bakının siyasi direktivləri ilə hərəkət etməkdə suçlayıb. Təəssüf ki, Ermənistanı de-facto Bakıdan idarə edirlər. Ancaq Paşinyan hakimiyyətinin təmsilçiləri radikal revanşist erməni siyasi düşərcəyə fərqli argumentlərlə cavab verməyə çalışırlar. Hakim partiyadan olan erməni deputat Vaqan Aleksanyan xəyallarla irəli getmək cəhdlərinin heç də həmişə uğur gətirmədiyini vurğulayıb. Ancaq bəzi xəyalların bizim heç vaxt suverenliyimizin olmaması üçün gündəmə gətirilməsi məyusluq doğurur. Bizim əsas hədəfimiz keçmişdə müəyyən olmuş təhlükəli yolla irəliləmək əvəzinə müstəqil Ermənistanı qorumaq olmalıdır. Biz heç vaxt nail ola bilməyəcəyimiz hədəflərin arxasına getsək, suverenliyimizi itirə bilərik. Anlamaq lazımdır ki, dünyada heç bir dövlət Dağlıq Qarabağı müstəqil Ermənistanın tərkib hissəsi kimi tanımayıb. Bütün bunlar onu göstərir ki, Ermənistanın hakim siyasi dairələri Cənubi Qafqazda yaranmış yeni reallıqların əhəmiyyətini tədricən anlamağa başlayıblar. Ona görə də Paşinyan hakimiyyəti istənilən halda yekun sülh sazişinin yolunu təmizləmək məcburiyyətində qalmış kimi görünür. Çünki rəsmi İrəvan Ermənistanın beynəlxalq himayədarlarının indi göstərdiyi dəstəyin həlledici məqamda effektiv ola biləcəyinə qətiyyən əmin deyil və bu baxımdan yekun sülh sazişinin imzalanma ehtimalını ehtiyat variant kimi gündəmdə saxlamağa üstünlük verir. Maraqlıdır ki, Fitch Solutions Azərbaycan və Ermənistan arasında yekun sülh sazişinin bu ilin ilk yarısında imzalana biləcəyini proqnozlaşdırır. Bu nüfuzlu beynəlxalq qurumun ehtimalına görə yekun sülh sazişində Zəngəzur dəhlizi üzərində Azərbaycanın nəzarətini gücləndirəcək maddələrin yer ala biləcəyi də qətiyyən istisna deyil. Fitch Solutions hesab edir ki, rəsmi Bakı ötən ilin sentyabrında Qarabağda uğurlu antiterror əməliyyatı aparmaqla Azərbaycanın regional təhlükəsizliyini yaxın və orta perspektiv üçün möhkəmləndirə bilib. Belə anlaşılır ki, Azərbaycanın Cənubi Qafqazda mütləq geopolitik iradə sahibi olduğunu artıq nüfuzlu beynəlxalq analitik təhlil mərkəzləri də birmənalı şəkildə qəbul edirlər. Rəsmi İrəvanın da Ermənistanın gələcək taleyini məhz bu inkar edilməz reallıq üzərində müəyyən etməyə çalışması qaçılmaz xarakter daşıyır. Paşinyan hakimiyyəti nə qədər istəməsə də regional hədəflərini və siyasətini yeni situasiyanın diktə etdiyi şərtlərə uyğunlaşdırmaq məcburiyyətində qalıb. Ona görə də Paşinyan hakimiyyəti ən qısa zamanda yekun sülh sazişinə əngəl törətməyə çalışan radikal revanşist erməni siyasi dairələrinin müqavimətini qırmaq barədə düşünməli olacaq. Çünki əks halda Ermənistan özünü qorumaq üçün ehtiyac duyduğu yekun sülh sazişi əvəzinə onun suverenliyini riskə atacaq, yeni savaş təhlükəsi ilə qarşılaşa bilər və bu önəmli taleyüklü məsələnin həlli rəsmi İrəvan üçün Ermənistanın beynəlxalq himayədarlarının reallıqdan uzaq vədlərindən daha aktual xarakter daşıyır. Elçin Xalid Bəyli, siyasi ekspert, Yeni Müsavat Media Qrupu.